əgər millət vəkili olursa, biz sizin vəkiliniz olur. Sizin ağzınızdan hər şeyi deyə bilərik. Əgər mən ləyaqətli insanamsa, sizi ləyaqətlə təmsil edəcəm. Yox, mən bir şərəfsizin biriyəmsə, sizi şərəfsiz kimi təqdir edəcəm. Və məni tanıyan, ləyaqətsizəm, şərəfsiz adamamsa, deyəcək, bu xalq da şərəfsizdir. Çünki seçdiyi budur. Yox, mən normal, ləyaqətli adamam, şərəfli adamamsa, deyəcək, bunun arxasında duranlar da şərəfli insanlardır. Ona görə